RSFSR'in emektar artisti Yekaterina Gradova 74 yaşında dünyasını dəyişib. Biqaz Qafqaz Info'ya istinadən xəbər verir ki, bu barədə onun qızı Maria Miranova Instagram hesabında məlumat verib. Anam bugün qəflətən həyatdan getdi. Ürəyim parçalanır. O yazıb. Moskovski Komsomolis nəşri Yekaterina Gradova'nın ailəsinə yaxın mənbəyə istinadən onun insulttan vəfat etdiyini bildirib. Qeyd edək ki, Yekaterina Gradova 1946-cı ildə Moskvada anadan olub. Baharın 17 anı telefilmində yaratdığı radist Kate rolu ona dünya şöhrəti qazandırıb. Aktrisa həmçinin böyük bir evin kiçik komediyaları, uzun çorab Pepe, görüş yerini dəyişmək olmaz və s. filmlərdə çəkilib. 1971-1976-cı illərdə aktyor Andrey Mironovla nikahda olub.